Reala baxırsınız. Real sizə paytaxtın Nizami rayonundan xəbər verir. Belə ki, rayonun 8-ci Köndələn küçəsində Sexin qazanxanasında baş verən partlayışın baş verdiyi ərazidən sizə hazırda xəbər veririk. Belə ki, hadisə nəticəsində 6 nəfər, 3-ü kişi, 3-ü qadın olmaqla müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlar dərhal təbibin tabiliyindəki tibbi müəssisələrə hospitalizasiya olunublar. Hazırda bir nəfərin vəziyyəti kritik ağır, bir nəfərin vəziyyəti ağır, 2 nəfərin vəziyyəti orta ağır, 2 nəfərin vəziyyəti isə qənaətbəxş olaraq qiymətləndirilir. Qeyd edim ki, hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə dərhal zəng daxil olub və zəngdən dərhal sonra Nazirliyin əməkdaşları, Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları hadisə yerinə cəlb olunub. İlkin araşdırmaların nəticələri məlum olub. İstərdim bunu sizin nəzərinizə çatdırım. Belə ki, 40 kvadrat metrlik ərazisi olan qazanxanada qaz sızması nəticəsində partlayış olmadan, yanğın olmadan baş verən partlayış nəticəsində gördüyünüz bu mənzərə yaranıb və qeyd edim ki, qazanxananın ətrafındakı 240 kvadrat metrlik tikili konstruksiya dağılıb, ümumi əraziyə də ziyan dəyib. Həmçinin mən istəyərdim operatorum Rüstəm göstərsin, gördüyünüz kimi qazanxana bu partlayışın baş verdiyi ərazi bu hissədir. Lakin onunla üzbəüz, olduqca yaxın məsafədə, qonşu həyətdə Baytarlıq Elmi Tədqiqat İnstitutunun binası yerləşir və bir qədər aralıda Baytarlıq Kliniki mərkəzi yerləşir. Hər iki bina olduqca ciddi zərər görüb, şüşələr dağılıb, binanın özünə də ciddi zərər dəyib və elə məhz bu səbəbdən hava şəraiti də gördüyünüz kimi olduqca küləklidir. Məhz buna görə də bizə həmin əraziyə yaxınlaşıb, oradan canlı şəkildə sizə hadisələri göstərməyə icazə vermirlər, çünki bu olduqca təhlükəlidir. Binanın şüşələri olduqca ciddi zərər görüb və bu istər-istəməz bizim də həyatımız üçün olduqca təhlükəlidir. Qeyd edim ki, hadisə ilə bağlı araşdırmalar davam etdirilir. Baş prokurorluq tərəfindən, eləcə də Daxili İşlər Nazirliyi və Fövqəladə Hallar Nazirliyi tərəfindən ərazidə araşdırmalar davam etdirilir. Hadisənin təfərrüatları barədə daha ətraflı məlumat verəcəyik. Eləcə də az öncə burada yaxından da bizim bəzi nüansları qeydə almaq imkanımız oldu. Bu barədə də daha ətraflı reportaj sizə təqdim edəcəyik. Odur ki, gözünüz realda olsun, hadisələri realın efirindən izləməyə davam edin.